Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Əməkdar artist Nigar Şabanova nişanının atması ilə bağlı yayılan xəbərlərə aydınlıq gətirib. Bu haqda danışan sənətçi yayılan xəbərləri təkzib edib və şayi olduğunu bildirib. Mən heç bir mətbuat orqanına elə açıqlama verməmişəm. Sübut etsinlər ki, nişanı qaytarmağımla bağlı nəsə demişəm. Heç bir müxbirə elə məlumat verməmişəm. Səhər tezdən oyanandan bu xəbərləri eşitdim. Hələ də özümə gələ bilmirəm. O məlumatlar düzgün deyil. Elə bir xəbər yoxdur. Qeyd edək ki, Nigar Şabanova bir müddət əvvəl xüsusi təyinatlı qüvvələrin gizliyi ilə nişanlanıb. Cütlüyün toyu pandemiyadan sonraya planlaşdırılır.